Satılan sensen ha. Rədd ol özün buradan ha. Sən səhv salmısa Bakına buradım. Rədd ol özün buradan bax. Baba, cındır özün sən. Nə dəxilisi var? Hə? Nə dəxilisi var? Sən o dediğin sözü qələ almaya cavab verə biləcəksən ha? Bəxtiyar acı. Bəxtiyar acı. Sən kimsən? Yok hayır. Sen ne inemsen vatan için? Ben vuruşmuşum. Sen ne inemsen? İlham Aprotiv gedirsin. İlham aldı Qarabağı verdi. Bu ne? Ha, kim aldı ya? Arın adı İlham aldı. İlham gidip vuruşum. Azerbaycan gençler gidip vuruşum. Ordunun başkası kimdi? İlham köydürme. Get dışından. Sen pok yersin. Sen pok özün yersen sen. Ben deden değilim. Çek de çek çek. Ki az seviye emektaşlardır. Azerbaycan punta çek çek. Sen beni çeksen ben de seni. Cındır sen özün sen. Sen cındır sen. Sen Azerbaycan'la buranı səhv sala bilmərsən. Azerbaycan'a... Azerbaycan adını batıran sensin. Sen kim yaltaqlar yaltaqlanırsınız bile. İlham Əliyevi koruyun. Sen kim oxşusan? Rədd ol özün buradan. Sen... Sen beni qova bilmərsən buradan. Çek çek. Kime verirsin? Mənim kim rədd ol deyirəm mənə. Sen kimsin mən rədd ol deyirsən ha? Qəhbə sən kim olur fahişə? Bax, Astevənin peysəlləri. Astevənə sikdir özün buradan bana. Dedim ya sənə. Sən batır, sən kimlər batırır? Sən kimlər batırır bax? Sən kimlər yaltaq, dal yalayanlar? Cır özün ha buradan ha. Səhv salmaya bura Bakı deyil. Bax, buna bax, buna bax. Hələ bir Bakı deyə burasən. Bakı deyil. Almanya'dır bura. Provokatör. Ya. Provokatör. Baba ne soktu içine bak. Bakı değil, Bakı polisi değil sen için.